Ey Ademoğulları, hər bir ibadət vaxtı gözəl libaslarınızı geyin, yeyin, için, lakin israf etməyin. Çünki Allah israf edənləri sevməz. Qur'an-ı Kerim, Ərəf Suresi 31. ayə. Salam, xoş gördük siz əziz tamaşaçılar. Haqqın dərgahı veriliş efirdədir. Verilişimizin bugünkü mövzusu dində israfçılığa münasibət həsr olunub. Qonağımız Azərbaycan İlahiyyatı İnstitutunun müəllimi, Azərbaycan Milli Elmlər Akademiyası Şərqşünaslıq İnstitutunun əməkdaşı, fəlsəfə üzrə fəlsəfə doktoru Aslan Həbibovdur. Aslan müəllim, xoş gördük sizi. Çox sağ olun, Aqil müəllim, təşəkkür edirəm. Aslan müəllim, israfçılıq deyəndə cəmiyyətdə əslində hamının başa düşdüyü bir məfhumdur. Yəni, zahirən başa düşdüyü bir məfhumdur. Və dinlər tarixində nəzər saldıqda bütün böyük dinlərin israfçılığa qarşı olduğunu biz görürük. Amma bu termin nədən ibarətdir? İslam dinində buna hansı əhəmiyyət verilib? Bəli, israf bugün cəmiyyətlərin baş bəlasıdır desək, əslində yanılmış olmarıq. Və müasir cəmiyyətlər israf cəmiyyətləridir desək, yanılmarıq. Bəli, israf cəmiyyətlərdir və hətta belə bir söz vardır, məsələn, bir ölkə ilə əlaqədar deyirlər ki, orada israf edilən nemət əgər Afrikaya aparılsa da orada ac qalmazdı. Həqiqətən də dünyanın, cəmiyyətin bir hissəsi, insanların bir hissəsinin etdiyi israf, əgər o israf edilməsə, o israf aparılsa başqa bir yerdə dünyada ac qalmaz. Həqiqətən də israf çox aktual bir məsələdir, çox böyük problemdir. Dini məsələyə gəldikdə, əvvəlcə bir israf nədir, ona baxmaq lazımdır. İsraf sözü ərəbcə bir sözdür, sərəfə kökündən bir məsdərdir və bir çox mənaya gəlir. Həddi aşmaq, inancda tutmuş ibadətə qədər, əməllərdən tutmuş davranışlara qədər ifrat, həddi aşmaq, ölçünü qaçırtmaq kimi mənalara gəlir. İsraf iki mənada işlədilir normalda. Birincisi dar mənada, daha doğrusu geniş mənada, ikincisi də dar mənada. Və Qurani Kərimə baxdığımız zaman biz hər iki mənanı da Qurani Kərimdə görürük. Və Allah Taala hər iki mənada da insanların çəkinməsini istəyir. Geniş mənada baxanda bu, məsələn, uluhiyyətdə israf. Məsələn, Qurani Kərimdə Fironun özünü tanrı elan etməsini Allah Taala bizə təqdim edir və Fironun Allahın vəhdaniyyətinə xələl gətirəcək davranışlarını, onun uluhiyyət iddiasını və daha çox rububiyyət rəbb iddiasını israf olaraq adlandırır. Yəni, Fironun bu ilahlıq iddiasını özünü tanrı elan etməsi israf kəlməsini ifadə edir, çünki həddini aşır. Bəli, həddini aşmaq mənasında. İkincisi var, məsələn, söz, iş və hərəkətlərdə israf məsələsi var ki, bu insanın ədalətsizlik insanlara, məsələn, bir işi yerinə yetirərkən ədaləti riayət etmək, həddi aşmamaq məsələsi. Məsələn, adi bir qisas məsələsində. Yəni, bir insanın birisi öldürülübsə, bunun qisası alınmasına haqq verir, ancaq həddi aşmamağı, bunda israfı etməməyi Allah Taala tövsiyə edir. Yəni, qisasçılıq dediyimiz məsələni rədd edir. Bəli, yəni orada əgər qisas alınacaqsa, qisası rədd etmir. Qisasçılığı deyir, bəli. Bəli, həddi aşmamağı, yəni o ədaləti ədalətə riayət etməyi istəyir. Sonra insanın təbiətinə zidd olan şeylər. Yəni, məsələn, Allahın halal etdiklərini haram edib, haramını halal etməkdə də Allah Taala Qurani Kərimdə bunları işlədir və ona da israf sözünü orada istifadə edir. Sahabədən bəziləri Hz. Peyğəmbərin İslam həyatına baxaraq belə bir qərara gəlirlər ki, biz gecələri ibadət edək, gündüzləri namaz, oruç tutaq, evlənməyək kimi bu cür hərəkətləri və məsələn, Abdullah ibn Əmrin belə bir hərəkəti var. Hz. Peyğəmbər onu çağırır, ona soruşur və mənə bəs eşitmişəm ki, belə-belə bir hərəkətim var, amma bunu eləmə. Və israf istifadə edir, bu israfçılığı, yəni həddi aşma mənasında deyir ki, bunu eləmə, oruc da tut, iftar da et, namaz da qıl, gecələri yatmağı da elə, hətta hədisində var ki, kim mənim sünnəmə tabi olmasa, məndən deyilir. Ona görə baxarıq ki, Qurani Kərimdə həqiqətən də Allah Taala israfı daha geniş mənada işlətmişdir. Ancaq bizim dar mənada dediyimiz israf isə biz bunu Maide surəsində də görürük və bir deyil, başqa surələrdə də görürük ki, yeyin, için, yəni Allahın sizə vermiş olduğu nemətlərdən hər məscidə getdiyinizdə istifadə edin, yəni onların bəzəklərindən,
yeyin, için ama israf etmeyin. Kulu ve şrabu ve la tusrifu. Kulu ve şrabu ve la tusrifu. Aslında İslam'ın israfa bakışı burada özünü bütün açıklığıyla gösterir. Kur'an'a baktığımız zaman israfın sadece yiyilip atılmasından daha çok bizim müsbət hal olarak bildiğimiz bazı nöqtələr var. Mesela aile için xərcləmək, sədəqə olarak vermek. Bunları belə Kur'an-ı Kerim'de mesela onlar ne həddindən artıq xərcləyərlər. İsra suresinde veya Loğman suresinde ne həddindən artıq xərcləyərlər, ne de xəsislik edərlər. Bunların ikisində və beynə dəlikə qarama diye ifade edilir. Bunların ikisindən, o ikisinin ortasında bir yol taparlar. Veya sədəqə məsələsində, yəni əlinizi tamamilə açıb yaymayın, nə də əlinizi çeyin, boynunuzda bağlı olaraq saxlamayın ki, sonradan çətin vəziyyətdə qalmayasınız deyə. Onun üçün də Hz. Peyğəmbərin tövsiyələrində və Quranın ayələrində baxdığımız zaman israf biz iki şəkildə olduğunu görürük. Bir ki, ümumi mənada işlədilən israfdır ki, bu həddi aşma mənası olaraq biz bunu görürük. İkincisi də xüsusi mənada dediğimiz, dar mənada dediğimiz israfdır ki, bu da mal dövlətin sərfi məsələsində edilən israfdır. Qohum əqrabıya da, miskinə də, pulu qutarıb yolda qalan müsafirə də haqqını ver. Eyni zamanda mal dövlətini əbəs yerə sağa sola da səpələmə. Həqiqətən malını əbəs yerə sağa sola səpələyənlər şeytanların qardaşlarıdır. Şeytan isə Rəbbinə qarşı nankordur. Əgər Rəbbindən dilədiyin bir mərhəməti, ruzini gözləmək məqsədi ilə onlardan kömək göstərilməsi lazım olan şəxslərdən üz çevrilməli olsan, onlara bir şeylə kömək etmək istəsən, lakin imkanın olmadığı üçün bacarmasan və buna görə də məcburiyyət qarşısında qalıb gözlərinə görünmək istəməsən, heç olmasa onlara xoş bir söz de. Nə əldən çox bərk ol, nə də əlini tamamilə açıb israfçılıq et. Yoxsa həm qınanarsan, həm də peşman olarsan. Qur'an-ı Kerim, İsra Suresi 26-29. Ayələr. Qeyd etdiyiniz kimi, Qur'an-ı Kerimdə bir çox həddi aşmalar israfla ifadə olunub. Və mən hətta mənim öz nəfslərinə qarşı israf etmiş qullarıma de ki, Allahın mərhəmətindən ümidlərini kəsməsinlər. Yəni, orada insanın günahkarlığı, insanın günah işləməsi, həddini aşması onun öz nəfsinə qarşı israf etməsi şəklində ifadə olunubdur. Yəni bu kəlmə də israf kəlməsindən burada da istifadə olunduğunu biz görürük. Bu lüğəvi mənada baxdığımız zaman əgər bu həddi aşmaqdırsa ki, ümumiyyətlə kainata baxdığımız zaman biz, hər şey bir ölçü üzərinə qurulub və bu ölçü içərisində hədd aşıldığı zaman problemlər yaranır. Ona görə də insanın həyatında da Qur'an-ı Kerim, yəni bizə düstur olan, yol göstərici olan Qur'an-ı Kerim insanın həyatının bütün mərhələlərində də o hədd aşmanın, yəni mötədilliyi qoruya bilməməyin, orta yolu qoruya bilməyib, həddi aşmağın gətirdiyi ziyanları bizim yadımıza salıb. Ona görə qeyd etdiyiniz kimi belə doğrudur. İnsanın günah işləməsini, öz nəfsinə qarşı günah işləməsini Allah Taala buyurur ki, bu həddi aşmadır, israfdır və bunu israf olaraq adlandıraraq qeyd edir ki, həddi aşmayın. Və Allahın mərhəmətindən ümid kəsilmir. İslam əxlaq kitablarında da vurgulanıb ki, nə ifrat, nə də təfrit bəyənilən bir xüsusiyyət deyil. İslamın bütün hökmləri bu etidal üzrədir, bu mötədillik üzrədir. İnsanlara dair davranışlarımızda da bu belədir. İsrafı aşmamalıyıq, insan-insan münasibətlərində də bu belədir. İnsan Allah münasibətlərində də bu belədir ki, siz ibadətləri nümunə verdiniz. Və mən başqa bir hadisəni xatırlayıram. Hazreti Peygamber səfərlərin birindən, qəzvələrin birindən geri dönərkən, qəzvə yəni Peygamberin birbaşa iştirak elədiyi döyüşlərdir. Geri dönərkən sahabələrdən biri səhrada bir vahə gördü. Yəni səhrada bilirsiniz ki, bəzən sulu ərazilər olur, bunlara vahə deyilir, yaşıllıq ərazilərdir. Və o öz-özünə dedi ki, kaş ki burada qalıb ömrümü ibadətlə keçirəydim. Və Peyğəmbərimiz də ona dedi ki, mən rahibliyi təbliğ etmək üçün göndərilmədim. Yəni, ibadətin öz yeri var, amma insanın ibadəti onun dünyəvi işlərinə də maneçilik törətməməlidir. Ustadım, bayaqı qeyd etdiyimiz hədisdə də yəni, Əmr ibn Əsın hər gün oruç tutmasına, Bəli, Hz. Peyğəmbər ona deyir ki, hər gün oruç tutma,
müəyyən günlər tut, müəyyən günlər tutma. Bu biraz İsrail edincə o da deyir ki, Davud əleyhissalamın orucunu. Yəni bir gün tutma. Yəni burada bəlkə kənardan baxanda biz bunu yaxşı bir əməldən niyə qarşı çıxılır deyilir. Kənardan baxdığınız zaman fikirləşərsiniz ki, burada nə var ki, insan ibadət eləyir. Oruc tutur, amma israfın yaxşı şey olmadığının sübutu əslində burada da özünü göstərir. Yəni siz namazda belə, ibadətdə belə, orucda belə həddi aşmayın. Və ya dedim ki, dar mənada istifadə etdiyimiz məsrəflərdə, xərcləmə işində, Allah rızası üçün xərcləmədə belə, istər öz ailəndə, istər digərlərinə sədəqə işində də həddi aşmağa icazə verilmir. Onlar mallarını xərclədikdə nə israfçılıq, nə də xəsislik edər. Bu ikisinin arasında orta bir yol tutarlar. Quran-ı Kərim, Furqan surəsi 67-ci ayə. Müasir cəmiyyətlərdə biz israfçılığın orta əsrlərdəki cəmiyyətlərdən çox daha çox olduğunu görürük. Yəni, bunun müxtəlif səbəbləri var, şübhəsiz ki, rifah səviyyəsinin yüksəlməsinin bunda səbəbi var və istehlak cəmiyyəti halına gəlməyimizin bunda təsiri var. Mən istərdim bununla əlaqəli soruşam. Həl variantı olaraq dinimiz nəyi təqdim edir? İsrafın qarşı ziddi söz iqtisaddır. Yəni, İslam insanlara iqtisadlı olmağı tövsiyə edir. Yəni, iqtisad burada orta yol mənası. Bəli, orta yol xərcləmələrə diqqət etmək, yəni israfın zidd, israf etməməyi. Çox maraqlıdır Aslan müəllim bəy. Tamaşaçılarımız bəlkə bu kəlmənin etimoloji mənasını bilmirlər. İqtisadiyyat kəlməsi də buradan yaranıb. Yəni, əslində, iqtisadiyyat yəni orta yolda olmaq deməkdir. Və hətta məşhur Əbu Hamid Qəzalinin əsərini xatırlayıram. Əli iqtisad fil i'tiqad deyir. Yəni, etiqadda orta yolda olmaq, iqtisadlı olmaq. Çox maraqlı bir məqamdır. Yəni, iqtisadiyyatı əgər biz daha sağlam tutmaq istəyiriksə, orada da orta yolu qorumalıyıq. Mütləq. Yəni, çünki iqtisadiyyatda həqiqətən də diqqət etdiyimiz zaman tamamilə pul xərclənildiyi zaman dövlətlər səviyyəsində də bu belədir. Xərclənildiyi zaman da problemə çevrilir, pullar xərclənməyib, yastıq altında tutulduğu zaman da problemə çevrilir. Ona görə iqtisad o mənada orta yolu tutmaqdır. Nə israf etmək, nə də xəsislik göstərmək. Ona görə İslam alimləri də insanlara bu iqtisad yolunu, yəni orta yolu tutmağı tövsiyə edirlər. Və ayədə də dediyimiz kimi, onlar, yəni möminlərin xüsusiyyətlərindən bəhs edərkən, onlar nə pullarını ətrafa səpələyəcək dərəcədə xərcləyərlər, nə də xəsislik edərlər. Bunlar arasında orta yolu taparlar. Çünki xəsislik təfriddir, əl açıb sovurmaq da, bu da ifratdır. Yəni, dediyimiz kimi, bu əl açıb sovurmaq yaxşılıq etmək bahasına belə, mənasında da olsa yenə də israfdır, yəni qadağandır, bu şəkildə də. Bəli, İslam iqtisadlı olmağı, yəni orta yolu tutmağı, xəsis deyil, tutumlu olmağı tövsiyə edir. Bəzən görürsünüz ki, insanlar öz xərclərində də bu orta yolu tutmurlar. Yaxşı qazandıqları vaxt çox xərcləyirlər və geriyə bir şey buraxmırlar. Daha sonra o işlərindən uzaqlaşandan sonra çox çətin vəziyyətə gəlirlər. Və bu tövsiyə əməl olunsa, əslində bunların heç biri olmazdır. Şübhəsiz, ağabey, mən ailələr içərisindəki problemlərin kökündə də bəzən bu yatır. Yəni, israf yatır. Yəni, insanların gəliri və çıxarını hesab edə bilməməsi, gəliri alarkən pulu o şəkildə, yəni maddi vəsaiti əldə edib, sürətli bir şəkildə xərcləməsi ailələr arasında problemə də sağlayır. Yəni, ailə büdcəsinin doğru şəkildə hesablamaması. Bəli, hesablamaması. Çünki gəlir və çıxarı əgər tarazlaşdırmazsanız, siz iqtisadi olaraq zərərə uğrayacaqsınız və ailədə problemlər yaranacaq. Yeryüzünə sərilmiş və sərilməmiş bağ-bağatı, bostanları və bağları, dadları, müxtəlif xurmanı və taxılı, bir-birinə həm bənzəyən, həm də bənzəməyən zeytunu və narı yaradan odur. Onların hər biri bar verdiyi zaman barından yeyin. Yığım günü haqqını, zəkatını, sədəqəsini ödəyin. Lakin israf etməyin. Allah israf edənləri sevməz. Quran-ı Kərim, Ənam surəsi 141-ci ayə. Müasir dünya istehlak cəmiyyətini formalaşdırır və insanları bəzən onlara lazım olmasa belə bir yarış içərisində istehlak etmək. Çünki müasir dünya
istehsal etdiyini satmaq üzərinə qurulmuşdur. Amma cəmiyyəti də bunun şəkildə təhrik edir. Lazım olsa da, olmasa da o şeyi almaq, hətta alıb saxlamaq, bəlkə bir başqasının ehtiyacı qarşılanacaqsa, onu alıb saxlamaq, sonra da xarab edib, çürüdüb, atmaq. Ya da ehtiyacından artığını əldə etmək, daha sonra ona ehtiyac qalmadığı üçün və ya həmin andakı möhtac olanların ehtiyacını qarşılayacaqdır, o müddət keçəndən sonra da ortaya çıxardığının da bir mənası qalmır. Ona görə də müasir dövrün bəlkə də xəstəlik, şimdi proqramın başında əvvəl dedik, müasir dövrün bəlkə də ən böyük problemlərindən birisi də israf. Siz əslində yaxşı nümunə verdiniz ki, müəyyən bir ölkədə bu israfçılıq Afrikanın tamamilə azlıqdan xilas olması üçün kifayətdir. Mənim oxuduğum bir məqalədə də həmin ölkədəki kosmetik məhsullarının istifadəsi nəzərdə tutulur. Yəni, sadəcə kosmetik məhsullarına ödənən pullar Afrikadakı aclığın qarşısının alınması üçün yetərli olardır, deyirlər. Adı, mən burada bir nümunəni mən deyim, bir dostumuzun həmin bir ölkədə işləyərkən, işləyirdik orada və ora mən gətirilən bir qida məhsulları elə olardı ki, heç işlədilmədən çöpə göndərdiyi bilə göndərirdikdir. Elə o göndərilirdi. Bu, belə bir bəli, bu inkişaf etmiş cəmiyyətlərin bir çoxunda o problem var. Amma bunun qarşılığında da bir ölkədə bir insanın bir belə restoranlarda və bir yerlərin qalmış yeməklərini kasıbların evinə payladığının da şahidi olmuşuq. Bu da müsbətdir. Bu müsbət tərəfdən də, yəni o israfın qarşının alınması üçün də atılan bir addımdır. Demək ki, həmin şəxsdə və həmin o restoran sahibində bir israf etməmə şuuru formalaşıbdır ki, bunu bu şəkildə o həyata keçiribdir. Aslan müəllim, cəmiyyətimizdə olan başqa bir problem haqqında mən danışmaq istərdim. Toy və yas mərasimlərimizdəki israfçılıq. Əslində, dinimizin buradakı hökmləri bəllidir. Bunu mütəxəssislər də bilirlər. İstər toylardakı israfçılıq, istər yas yerlərindəki israfçılıq bu qəbul edilməz idi dinimiz baxımdan. Amma mən istərdim bir daha bunu xatırladaq insanlarımıza. Yəni, buna dinimiz necə yanaşır? Ağzımdan israfı bax, girişdə dedik, bir mənalı olaraq İslam qəbul etmir. İsraf bir mənalı haramdır. Allah-u Teala deyir, yeyin, için israf etməyin. Çünki Allah israf edənləri sevməz. Bu bir mənalı belədir. Ancaq yenə də qeyd etdik ki, israf əgər xeyir işin içində olsa yenə də Allah-u Teala qəbul eləmir. Yenə də israfı qəbul eləmir. İsraf olmaqdan çıxmır. İndi gəldik, bəli, toylarımızda və yas mərasimlərimizdə. Yəni, yas mərasimində məsələn, bəzi insan belə fikirləşir ki, mən ölümün adına ehsan verirəm, yaxşılıq edirəm. Ehsan amma, əslində yaxşılıqdır. Bəli, yaxşılıq mən o mənada ki, onun savabını, onun ruhuna hədiyə etmək üçün yaxşı niyyətlə edilən bir şeydir. Ancaq burada israfa yol verilir. Yeməklər zibilə gedir, xarab olur, o şəkildə və ya lazımsız həddi aşacaq dərəcədə yeməklər bişirilir. İndi bunu əgər baxdığımız zaman... Və cibinə görə xərcləmir. Və cibinə görə xərcləmir, sonra da çətin vəziyyətdə qalır. Bunu da bayaq dediyimiz kimi, yəni istər yaxşılıq etsəniz belə İslam buna icazə vermir. Toy mərasiminə də gəldikdə isə, onun da başqa bir problemi var. Ümumiyyətlə, şimdi dini tərəfdən biraz da ənənəvi bir problemimiz var bizim. Yəni, başqaları nə deyəcək məsələsindən? Biz bundan qurtulmalıyıq. Başqaları nə deyəcəkdən daha çox, birinci növbədə Allah nə deyəcək, ikinci növbədə də həqiqətən də bunun mənə gətirdiyi və ya məndən itirdiyi şeylər nələr olacaq? Yəni, başqaları nə deyəcəkdən çox doğru olan nədir və doğru mən nə etməliyim, bəli, onun üzərində düşünməliyim. Və bunun üzərində hərəkət etmək lazımdır ki, amma çox təəssüf ki, qeyd etdiyiniz kimi, toy mərasimlərində bəy ilə gəlinin tutulduğu ev, orada tutulduğu pulu ödəmədiyi üçün girov götürüldüyü hadisələrinə də şahid olmuşuq. Bu nəyin nəticəsidir? Bu israfın nəticəsidir. Əgər xərcinə uyğun olaraq, amma bir şey isə deyim, yəni biz bu xərcinə qazancına uyğun olaraq və ya cibinə uyğun olaraq deyəndə bu mənim imkanım var, mənim israf etməyə haqqım var mənasına gəlməz. Bunu qətiyyən İslam, yəni siz nə qədər imkanlı olursunuz, olun Allahın nemətləri sizə nə qədər çox verilsə də verilsin, bu sizə israf etmə haqqını verməz. Əsas budur ki, Allahın nemətləri hədər yola sərf edilməsin, Allahın nemətləri həddi aşacaq dərəcədə sərf edilməsin ki, bu özlü-özlüyündə həm ailə üçün, həm ölkə üçün iqtisadi problemlərə səbəbiyyət verəcək. Əslində, Aslan bəyəm, doğru dediniz. Yəni, imkanın olması israfa səbəb deyil. Yəni, israfa yol açmamalıdır. Və israfçılığın müasir cəmiyyətdə başqa bir yönünü də mən qeyd etmək istərdim. Suyun israfı.
Yəni su israfı da çox əhəmiyyətli israflardan biridir və dünyanın müəyyən yerlərində su tapılmır, amma digər yerlərində biz suyun çox israflı şəkildə istifadə olunduğunu görürük. Bu da dinimizdə qadağandır. Hətta Peyğəmbərimiz, mən bir hədisi xatırlayıram, Peyğəmbərimiz gəlir sahabilərdən birinin dəstəmaz aldığını görür və deyir ki, bu nə israfdır? O da ondan soruşur ki, ey Allah necisi, bəs dəstəmazda da mı israf olur? O da deyir ki, bəli, axan bir çaydan dəstəmaz alsam belə, israf ola bilər burada. Yəni, lazımından çox sən əgər istifadə edirsənsə, bu da, burada da israf var. Bu baxımdan, yəni, istər təbiəti istifadə etmədə israfdan bəhs eləyək, təbiətdəki neymətlərin istifadəsindəki israfdan deyək, istər şəxsi həyatımızda malımızın, mülkümüzün israf edilməsini deyək, bütün bunların hamısı dini baxımdan da, insani baxımdan da doğru olmayan əməllərdir. Doğru, Ağabey suyundan tutmuş elektrik enerjisinə qədər və digər məsələnin hamısında, yəni əziz tamaşaçılarımıza burada qeyd etmək istəyirik ki, digər məsələnin hamısında yəni, israf icazə verilmir. Yəni, bəlkə belə düşünür, pul mənimdir, mən pulunu ödəyirəm necə olsa. Xeyr, söhbət ondan getmir. Pulunu ödəyirsiniz, bu təbiətə verilən bir ziyandır. Təbiətin qoynundan çıxan suyu siz israf edərək dənizə axıdırsınız və ya başqa bunun üçün də məsrəflər edilir və s. Yəni, Hz. Peyğəmbərin o hədisi çox gözəl buyurdunuz. Hz. Peyğəmbər orada insanda bir şuur yaratmağa çalışır. Deyin, axan çayın yanında belə dəstəmaz alsanız, yenə də israf etməyin buyurursa, bu insanda bir şuur yaradır. Bu şuura sahib olan insan digər bütün işlərdə təbiətə qarşı olsun, şəxsin mülkünə qarşı olsun, insanlara qarşı olsun və hər şey nə olursa olsun burada orta yolu seçməyə çalışacaq. Artıq yanan işıqları söndürəcək, axan suları qabağını kəsəcək, digər xərclərini ona görə uyğunlaşdıracaq. Çünki o orta yolu tapmış bir adamdır nəticədə. Dinimizdə orta yol dinidir. Dinimizdə bəli, orta yol. Aslan, çox təşəkkür edirəm gəldiniz və fikirlərinizi bizimlə bölüşdünüz. Əziz tamaşaçılar, bununla da verilişimiz sona çatır. Sağ olun, sağlıqla qalın.